bəzi yaşayış məntəqələri Milli Parkın ərazisində yerləşir. Belə yaşayış yerlərindən biri Astaranın Mutlayataq kəndidir. Bu kənd Talış dağlarının füsunkar gözəlliklərini özündə əks etdirir və əsrlər boyu bu kəndin insanları təbiətlə iç-içə yaşayırlar. Kənd Milli Parkın sərhədləri ilə əhatələndiyi üçün insanlar burada elə təsərrüfatla məşğul olmalıdır ki, təbiət zərər görməsin. Bura üçün əlverişli məşğuliyyətlərdən biri arıçılıqdır. Rəngarəng təbiətə malik bu yerlərdə əmələ gələn bal çox qiymətlidir. Buralar eyni zamanda ekoturizm üçün çox əlverişlidir. Belə məkanlarda insanların həyat tərzi və məşğuliyyəti təbiətə səyahət edənlər üçün çox cəlb edicidir.